Heydər Əliyev Mərkəzi təqdim edir. İncə sənətdə gizlənən tarix. Bu gözəl tarixlə dolu dünyaya səyahət olacaq. Burada hər kiçik detalda belə gözəl anlar, xatirələr yaşayır. Ölkələrin, şəhərlərin tarixi, insanların hekayəsi, fərqli obrazlar. Tarixi personajlar, sevimli nağıl və film qəhrəmanları. Qədim Bakının insanları və adətləri. Kukla incəsənətdə. Dünya rəssamları və heykəltaraşlarının əsərlərindən ibarət unikal kolleksiya. İlk dəfə Heydər Əliyev Mərkəzində.